Həmçəllər, xoş gördük. Mən Nizat müəlləm, coğrafiya müəllimi. Bu gün inşallah yeni bir, eee, yeni içi dərsə zəhmət verəcəm. Deməli, xəritə ilə bağlıdır. Başlayaq elə xəritələrdən. Deməli, xəritələr biz bilirik ki, bəşəriyyətin ən böyük nailiyyətlərindən biridir və xəritələr kartoqrafik modelləşmənin əsas prinsiplərindən birisidir və görək e, indi burada kartoqrafik modelləşmələr nədir. Deməli, qeyd edirik ki, kartoqrafik modelləşmə, qeyd eləyəz, zəhmət olmasa. Deməli, kartoqrafik modelləşmə, ümumiyyətlə insanlar ə, istər obyektlərin, istər hansısa hadisə və prosesləri daha dərindən öyrənmək, daha dəqiq təsvir və nümayiş etdirmək üçün müxtəlif modellər yaradırlar ki, bunlardan biri kartoqrafik modelləşmədir. Kartoqrafik modelləşmə hansı ardıcıllıqla yerinə yetirilir? Kartoqrafik modelləşməni yerinə yetirmək üçün birinci məkana dair məlumatlar toplanılır. Məlumatlar toplanılır, toplanma prosesi birinci mərhələ. İkinci mərhələ, həmin toplanmış məlumatlar nə edilir? İnformasiyalar nə olur? Təhlil edilir. Növbəti, informasiyalar təhlil edildənlərsənra artıq təhlil olunmuş informasiyalar əsasında xəritələr hazırlanır. Deməli, kartoqrafik modelləşmə hansı ardıcıllıqla təsvir edilir? Birinci, məkanə dair məlumatlar toplanılır. İkinci, informasiyalar təhlil edilir. Üçüncü, xəritələr hazırlanır. Bu kartoqrafik modelləşmənin əsas prinsiplərinə birincidir. Daha sonra həmkarlar. Kartoqrafik modelləşmə 3 prinsipə əsaslanır. Bunlar hansılardır? Bunun birincisi riyazi əsasdır. İkincisi kartoqrafik generalizasiyadır. Üçüncüsü kartoqrafik şarələrdir. Riyazi əsas nədir? Biz bildik ki, ə, xəritənin 2 cür əsası var. 1 riyazi əsas, 1 də coğrafi əsas. Riyazi əsas əsas miqyas dərəcə toru, kartoqrafik şəbəkə vəsairo aiddir. Coğrafi əsaslı relyef, hidrografik şəbəkə vəsairo aiddir. İndi bizə burada deyir riyazi əsaslı. Kartoqrafik proyeksiyaların çömərlə yerin kürəsindən müstəvisətə keçliyini təyin edir. Biz bilirik ki, indi birazdan ondan danışadık. Riyaz yəni riyazi əsaslı, yəni xəritənin riyazi hesablamalara aiddir. Kartoqrafik generalizasiya, biz bilirik generalizasiya nədir? Ümumiləşmədir generalizasiya bəzən izadlanır ümumiləşmə. Xəritənin məqsəd, miqyas, məzmundan asılı olaraq obyektlərin xəritədə məqsəd miqyas məzmundan asılı olaraq obyektlərinin seçilib sadələşdirilməsinə generalizasiya deyirik. 2 dənə miqyası yazıram. 1/200.000 1/1.000.000 1/1.000.000. Yadda saxlayın. Burda generalizasiya as burda generalizasiya çox olacaq. Yadda saxlayın. Böyük miqyaslı xəritələrdə generalizasiya az, kiçik miqyaslı xəritələrdə generalizasiya çox olacaq. Generalizasiya bəzən nə deyirik? Ümümləşdirmək. Sonra qaldı kartoqrafik işarələr. Kartoqrafik işarələrdən də danışdıq. Konturlu, xəttli, miqyaslı Konturlu xətt deyə bəzən miqyaslı deyilir. Nəyə görə? Çünki konturlu ilə obyektdən sahəsini müəyyən etmək olur. Xətt ilə uzunluğunu, yalnız uzunluğunu, çünki en olmur. Miqyaslısındansa yalnız obyektin növ qeyrini müəyyən etmək olur. Gəldik indi kartoqrafik genralizasiyadan danışdıq. Gəldik indi kartoqrafik proyeksiyalar. Biz bildik ki, kartoqrafik proyeksiyalar nədir? Kartoqrafik proyeksiyaya kürə sətdən xəritə yaradılarkən ə e, kürə səthdən müstəvisə səthə keçmə sürətlidir. Biz bildiyik yer kürə formasındadır və e, kürə səthdən müstəvisə səthə keçmək üçün kartoqrafik proyeksiyalardan istifadə olunur. Diqqət eləyin, kürə səthdən müstəvisə səthə keçərkən qlobusun bu dilimləri şey yoxdur, bə qlobusun dilimləridir bunlar. Bunlardan istifadə olunur. Ona görə kürə səthdən müstəvisə səthə keçməsində biz kartoqrafik proyeksiyalar deyəcəyik və kartoqrafik proyeksiyalar zamanı xəritələrə nələr baş verəcək? təhriflər, yəni sərhədlər, bax bu boşluqlar hamısı sərhədlərdir. Yaxşı? Yadda saxlayım bunları. Və bu ekvator xətti olsa, deməli ekvatordan qütblərə doğru təhriflərin miqdarı nə olacaq? Çox alaçaq. Deməli, kartoqrafik proyeksiyya zamanı xəritələrdə nələr baş verdi? Təhriflər baş verdi və təhriflər sahə təhrifi, təhriflər forma təhrifi, təhriflər uzunluq, bir də bucaq təhrifinə bölünür. 4 bucaq tərifi. İndi bunlar nədir? Bunları mən bir az sözüm. Sahə tərifi nədir? Biz bilirik ki, qeyd etdik ki, Ekvadordan qütblərə doğru kartoqrafik proyeksiyada zaman təhriblər çox olur. Məsələn belə deyək. Grenlandiya dünyanın ən böyük adasıdır. Grenlandiya sahəsi 2,2 milyon kvadrat kilometrdir. Avstraliyanın sahəsi 7,7 milyon kvadrat kilometrdir təq. Düzdür. Fikir versiniz, Grenlandya Avstraliyadan 3 dəfədən də kiçikdir. 3 dəfədən də çox kiçikdir. Yəni Avstraliya 3 dəfə Grenlandyadan böyükdür. Amma xəritədə baxanda təxminən onlar eyni ölçüdə görünür. Tutaq ki Grenlandyadır. Bu da bir balaca Avstraliyadan böyük görünür. Yəni burada 3 dəfə kiçik görünürmü? Xeyr. Deməli xəritələrdə sahə təhrifi budur. Gəldi bucaq tərifi. Xəritələrdə baxırıq bucaq tərifini. Mən sizə izah eləyəcəm. Tutaq ki, budur. Bu parallellərdir. İndi mən merdiyanlar çəkirəm. Fikir verin. Fikir verin, merdiyanlar xəritədə belə deyilmi? Baxın, bütün merdiyanlar parallellərlə 90 dərəcə bucaq altında kəsişir. Xeyr. Elə bil ki, orta hissədə 90 dərəcə bucaq altında kəsişir. Qütblərə doğru nə olur? Bucaq dəyişir. Bu da xəritədə təhrifin olması ilə əlaqədarlıq təhrifdir. Sonra gəldi uzunluq tərbi. Yenə də qeyd eləyək. Diqqət eləyin bu xəritədə. Merdianların hamısı qlobusda biz birliyə ümiyyətlə bildik ki, merdianların hamısı bir-birinə bərabərdir. Hamısının uzunluğu tam formada 40000 9 kilometrdir. Yarım çevrələr 20000 kilometrdir. Amma merdiyana baxın, xəritədə bu merdiyanla bu merdiyan uzunluğu bərabərdir. Xeyr. Deməli bu da bucaq təhribidir. Forma təhribindən də nəyi qeyd etmək olar? E, müxtəlif proyeksiyalarda tərtib olunmuş xəritədə Cənubi Amerika fərqli-fərqli formalarda verilir. Kartoqrafik proyeksiyalar dedik. E, ümumiyyətlə yadınızda saxlayın ki, merdiyan və paralel anlayışına keçən cavabırdə danışdıq. Meridyan, paralel qısa yazacağam. Əgər qlobusda kəsişirsə, yaratdığı şəbəkə olacaq coğrafi şəbəkə. Yox, əgər merdiyan və paralellər xəritədə kəsişirsə, bu olacaq kartoqrafik şəbəkə. Yadda saxlayın. Merdiyan və paralellər globusda kəsişirsə olur coğrafi şəbəkə. Paralellərlə merdiyanlar xəritədə kəsişirsə olur kartoqrafik şəbəkə. Elə bir proyeksiyası yoxdur ki, o proksiyanı tərtib elərək dörd ə, təhrifin dördündə eyni anda sıfıra endirmək olsun. Elə bir proyeksiyası yoxdur. Amma təhriflərin ikisindən yaxa qutarmaq olar. Daim var, bax belə yazacağam. Daim var. Aradan qaldırmaq olar. Aradan qaldırmaq olar. Hansılar daim var? Bax, bucaq, sahə. Bunlardan yaxa qutarmaq olar. Yəni bu təhrifləri aradan qaldırıb sıfıra endirmək olar. Sahə, bucaq, bu, forma ilə uzunluğu isə Bütün xəritələrdə olur. Bunları sıfırlandırmaq olmur. Amma bucaqla sahə təhrifin aradan qaldırmaq olur. Necə aradan qaldırmaq olur? Bucaq təhrifin təhrif xüsusiyyətinə görə proyeksiyalar bölünür. Bərabər bucaqlı. Gəl düzdə saxlayım. Buna bəzən deyəcək konform. Sonra bax, bərabər sahəli. Ekvivalent. EQ ekvi, valent. Bir də ixtiyarı və ya sərbəst. Gəlin görək bunlar nədir. Bax, birinci başlayırıq bərabər bucaqlıda. Bərabər bucaqlıda, bax bə, diqqət eləyin, adda fikir verin, bərabər bucaqlıda. Bərabər bucaqlıda bucaq tahrifi olmur, digər tahriflər olur. Bucaq tahrifi olmur. Ya düzdə saxlayın bərabər bucağında bucaq tərif olmayacaq. Bərabər bucaqlıdan bucaq bizə harda lazımdır? Naviqasiyada, aviasiyada bucaq bərabər bucaqlı proyeksiyadan istifadə olunur. O eləyəcək. Çünki aviasiyada təyyarə məsələn yolla gedir, sərnişin təkərası öz relsi ilə gedir belə deyək. O bucağı itirsə, səmada poza bilər, toquşma baş verə bilər. Ona görə orada sahənin rübiz bərabər sahəni bizə əsas orada lazımdır, bərabər bucaqlı. Ya düzdə saxlayım. Mercatorum 1569-cu ildəki dəniz naviqasiya xəritəsi buna bariz nümunədir. Mercator 1569 bərabər bucaqlı. Bucaq tahrif olunmur, sahə, forma, uzunluq çox tahrif olunacaq. Gəldik bərabər sahəli bərabər sahələ. Bourdieu sahə təhrifi olmayacaq. Forma düz uzunluqlu, bucaqlı, çox təhrif olunacaq. Forma, uzunluq, bucaq çox təhrif olunacaq. Bərabər sahələdən nə də istifadə eləyirik. Birinci bərabər sahəliyə deyəcək ekvivalent. Yadda saxlayın ekvivalent. Bərabər sahəldən ümumiyyətlə materik okeanların sahəsinin hesablanmasında istifadə ediləcək materik okeanların sahələrinin hesablanmasında qal və Petersen projeksiyası buna bariz nümunədir. Qal Peters, hansı proyeksiyadan istifadə edilib? Bərabər sahəli. Bərabər sahəli nədir? Ekvivalent. Bərabər sahəlidə hansı təhrib olmur? Sahə təhrib olmur. Bəs digərləri? Bucaq, forma, uzunluq tamamilə təhrib olunur. Materiklərin, okeanların sahilərini hesablanmasında istifadə olunur. Bəlkə qeyd etdiyim ha sahə təhrifi, forma təhrifi, uzunluq təhrifi, bucaq təhrifi. Bucaq təhrifindən necə yaxa qurtarmaq oলurdu bərabər bucaqlı proyeksiyayla? Sahə təhrifindən necə yaxa qurtarmaq oলurdu bərabər sahəldən? Deməli bucaq və sahə təhrifindən yaxa qurtarmaq olar, yəni onları təhrifin sıfıra endirmək olar. Amma bütün xəritələrdə forma və uzunluq təhrifi mövcuddur. Və yaxud da ki, elə bir kartoqrafik proyeksiyə növü yoxdur ki, onu tətbiq edərək eyni anda bu dörd təhrifin dördünü də sıfıra endirmək mümkün olsun. Elə bir proyeksiyə yoxdur gəldik. Sonra gəldik ixtiyarı. İxtiyarı bəzən sərbəst adlanır. Bax, ixtiyarı proyeksiyada sahə və bucaq təhrifləri az verilsə də, amma uzunluq və forma təhrifi maksimum həddə çatır. İxtiyarı və ya sərbəst proyeksiyaların içərisində bərabər aralıqlı proyeksiyalar var ki, bərabər aralıqlı. Burada uzunluq düzgün verilir digər təhriflər saxlanılır. Yəni bərabər aralıqlı proyeksiyayla uzunluq təhrifini endirmək olar. Sıfır endirmə olar. Sonra gəldik həndəsi fiqurlara görə. Silindrik konus azimutal bir də çoxüzlü İndi bular barədə danışacağıq. Deməli, sizə sual versələr ki, proyeksiyalar neçə cür olur? Siz onlara deyin, təhrif xüsusiyyətinə görə, yoxsa həndəsi fiqurlara mı görə? Desə təhrif xüsusiyyətinə görə deyirsiz, bərabər bucaqlı, bərabər sahəli ixtiyarı belə əsər vəz. Həndəsi fiqurlara görə silindrik, konus, azimutal çoxdur. İndi gəlin görək silindrik proyeksiyası nədir. Hamımız silindr görmüşük. Düzdür? Bu silindr deyək buna. Silindrik proyeksiyada Ekvator xəttini e, buq globusu silindrin daxilinə yerləşdiririk. Ba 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 silindrin daxilinə yerləşdiririk. Silindrə qlobus hansı hissələrdə toxundu? Ən enli hissədə, düzdür? Deməli, silindrə toxunma nöqtəsində təhrif olmayacaq. Qlobusun silindrə toxunan hissəsi hansıdır? ekvator. Deməli ekvator necə xətt adlanır? Ekvator 0 təhrifli xətt adlanacaq. Yəni ekvatorda təhrif 0 olacaq. Ekvatordan uzaqlaşdıqca təhrifin miqdarı çoxalacaq. Yadda saxlayın. Aydın oldu? Silindrik proyeksiyada ekvatoriyal ərazilərin xəritələrini tərtib etdiyimiz üçün ən az təhrifə Afrika materiki, Cənubi Amerikanın Şimalı, az, Avrasiyanın cənub-şərq hissəsi az təhrif olunacaq, cənub-şərqə. Ən çox təhrifi isə Antarktida materikin məruz qalacaq, nəyə görə? Qütbdə də ona görə. Şimal Amerika şimalı, Antarktida şimalı, Avstraliyan cənubsələrləri daha çox təhrif olunacaq. Silindrik proyeksiyada, diqqət eləyin zəhmət olmasa, silindrik proyeksiyada bax, bunlar merdiyanlardır. Bunlarsa parallellərdir. Silindrik proyeksiyada merdianlarla paralellərə fikir verin, bir-biri ilə düzbucağ altında kəsişir. Düzbucağ altında kəsişirsa hansı təhrif olmayacaq? Bucaq təhrifi olmayacaq. Yadda qaldı da yəqin ki bular. Demə silindrik proyeksiyada sıfır təhrifli xətt ekvator xəttidir çünki ekvator silindrin qlobusu silindrin içərisinə yerləşdirəndə ekvatorial hissənin olduğundan silindrə toxunacaq ekvatorial xətt sıfır təhrifli xətt adlandırılacaq ekvatordan uzaqlaşdıqca təhrifin miqdarı çoxalacaq ən az təhrifə afrika materqi cənub amerikanın şimalı cənubşərqi asiya ən çox təhrifə hesab antarktida materiki məruz qalacaq. Konus projeksiyası, konus projeksiyasına pitskosa papaq deyirik. Diqqət eləyin. Konusdu bu. Burda da bax, globs belə yerləşdirəndə deyək, bir paraleldə toxuna bilər. Bir paraleldə toxunursa bu 60 dərəcə şimal enliyidir. Yox, əgər iki paraleldə toxunursa onda bu 47 dərəcə şimal enliyi ilə 62 dərəcə şimal enliyi arasında olacaq. Yəni 47 və 62 dərəcə şimal enliyilərində e, deməli globus konusa toxuna bilər. Toxunma nöqtəsində yerlə də bütün təhriflər 0 e, oynır. Ona görə toxunma xətti, toxunduğu paralel, toxunduğu paralel 0 təhrifli xətt adlanacaq. 0 təhrifli xətt adlanaracaq dəzdə saxlayın. Kons proyeksiyası mülayim, bu cümləyə diqqət. Və qütb ətrafı enlişlərinin xərtələrinin tərtibində istifadə olunacaq. Mülayim və qütb ətrafı. Dey qütb yox, qütb ətrafı, mülayim və qütb ətrafı enlişlərinin xərtələrinin tərtibatında istifadə olunacaq. Məsələn, kons proyeksiyası ilə Polşanı, Litvanı, Belarusiyanı, Norveçiyə, İsveçiyə, Fransanı, Fransanı yox, Kanada'nı, Amerika Birləşmiş Ştatlarını Rusiyanın böyük bir hissəsini Qazaxstanı, Monqolstanı göstərmək olar. Hətta Azərbaycan da kons proyeksiyasında yerləşdirmək olar. Kons proyeksiyasında nələri qeyd etmək lazımdır? Mən sizə bir dənə kons proyeksiyası çəkim və diqqətliyin bu kons proyeksiyasıdır. Tutaq ki. Kons proyeksiyasında merdianlar bir nöqtədən çıxan düz xətlər şəklində. Diqqətliyin, merdianlar bir nöqtədən çıxan düz xətlər şəklində, bax. Görürsüz? Diski təkər oxşayır. Meridianlar bir nöqtədən çıxan düz xətlər şəklində. Hamsa bax. Hə, meridianlar bir nöqtədən düz xətlər şəklində parallellər gövsüvari formada. Görürsüz, yoldaşlar. Deməli, kons proyeksiyasında meridianlar bir nöqtədən çıxan düz xətlər şəklində göstərilir. Parallellər gövsüvari formada təsvir ediləcək. Kons proyeksiyası nə oldu? Kons proyeksiyasında ə e, globus konsent səthi ilə bir paraleldə toxuna bilər. Bu paralel hansı oldu? 60 dərəcə şimaləldir. İki paraleldə toxunarsa 47 dərəcə şimaləldir, 62 dərəcə şimaləldir. Toxunma nöqtəsində bütün təhriflər 0 oldu. Həmin o 0 təhrifli xəttdən uzaqlaşdıqca təhrif miqdarı çox aldı. Kons proyeksiyasında mülayim və qütb ətrafı enliklərin xətlərlə tərtibatında istifadə olundu. Daha sonra dedik İsveçdə, Norveçdə, Finlandiya, Latviya, Litva, Estoniya, Baltikanı ölçələr, Polşa, Belarus, İslandiya, Rusiya, Fransa, AB. Bunlar hansı konqrey, hətta Azərbaycan, Qazaxstan, Moğolstanda bunlar konq proyeksiyasında göstərilə bilər. Konq proyeksiyasında merdianlar bir nöqtədən çıxan düz xətlər, parallellər S vəzvar formada göstərilir. Gəldik azimutal proyeksiyaya. Azimutal proyeksiya nədir? Azimutal proyeksiya tutaq ki, bu dil B-nin üstünə burdan bir dənə şey qoyuram. Ba, ba, ba beləncə. Azimutal proyeksiyada. İndi bunu düz qlobus sürüsünə qoysam, qlobusun düz o təpə nöqtəsi var, ha, qütb. Ora toxunmayacaq. Deməli, azimutal proyeksiyada, həmkarlar, nə olacaq? Qütblər göstəriləcək. Aydındır? Azimutal proyeksiyada qütblər göstəriləcək. Qütblər də nədir? Nöqtədir. Deməli, azimutal proyeksiyada sıfır təhrifli xətt yox. Sıfır təhrifli nə olacaq? nöqtə və bu nöqtə hansı nöqtədədir? qütb. qütb olacaq. Aydındır? Azimutal proyeksiyada, yadda saxlayım. Azimutal proyeksiyada parallellər çevrələr şəklində, yəni beləncilikdə parallellər çevrələr şəklində, merdiyanlar bir nöqtədən çıxan radiuslar kimi göstəriləcək. Aydın oldu? Alimutal proyeksiyada Nədir? Qütblərin xəritələrinin tərtibatında istifadə olunur. Azimutal proyeksiyada ə, həndəsi səkin müstəviyədən istifadə olunur. Çürən hər hansı bir nöqtəci müstəviyə toxunur. Toxunma nöqtəsində təhrif olmur. Kənarlara doğru yenə təhrifin miqdarı çox alır. Qütblər dedikdə şimal qütbü, Arktika, cənub qütbü, Antarktika olduğundan bu ə, ərazilərin xəritələrinin tərtibində istifadə olunur. Azimutal proyeksiyada sıfır təhrifli nöqtə olur, sıfır təhrifli xətt olmur. Azimutal proyeksiyada əsasən yarımkürələrin xəritəsi tərtib olunur. Azimutal proyeksiyada parallellər çevrələr şəklində, merdianlar bir nöqtədən çıxan radiuslar kimi təsvir edilir. Nəhayət, sonuncu çoxüzlü proyeksiyadır. Çoxüzlü proyeksiyada çox yer səthi kürə deyil, çoxlu sayda trapesiyalar formasında istifadə olunur. Çoxüz sayda trapesiyalar formasında istifadə olunur, bölünmüş çoxüzlü kimi qəbul olunur. Belə proyeksiyalarda kiçik ərazilər. Nəyə görə? Çünki çoxüzlü proyeksiyalar əsasən böyük miqyasda tərtib olunur. Böyük miqyasda tərtib olunduğundan yazıçılar da biz demişdik, böyük miqyaslı xəritələr necə xəritələrdir? Topoqrafik xəritələr. Ona görə də belə proyeksiyalarda kiçik ərazilər təsvir olunur. Yəni topoqrafik xəritələrin tərtibi zamanı, dəqiq ölçmə işləri zamanı, hesablama işləri zamanı istifadə olunur. Xəritələrin miqyası çox vaxt böyük, nadir hallarda kiçik formada, orta miqyaslı ola bilər. Aydın oldu? Azərbaycan Respublikası, ölkəmiz əsasən hansı proyeksiyalardan istifadə edir? bərabər bucaqlı. Çünki bizə bucaq vacibdir. Həddən artıq bucaq tahrifi olmamalıdır. Konus enliklə əlaqədar olaraq mülayim qütb ətrafı enlik, bir də kiçik çoxüzlü. Ərazimiz kiçik olduğundan daha çox böyük miqyasda tərtib olunmalıdır ki, tahrif az olsun. Bu belə. Xəritələrdə, ümumiyyətlə tematik xəritələrdə bir sıra təsvir usullarından istifadə olunur. Bağ keyfiyyət fonu üsulu. Daha sonra nöqtələr usulu, daha sonra hərəkət xətləri usulu, aryal usulu, işarələr usulu, izo xətlər usulu qısa-qısa yazıram ki, biləsiniz. Kartoqram, kartoqram, kartqram, karto diogram, diaqram, bir də xəritəsxan. Deməli, baxın, keyfiyyət fonunu nöqtələr, hərəkət xətləri, areal usul, işarələr usulu, izoxətlər usulu, kartoqram, karta diaqram, xəritə, sxem. İndi gəlin görək keyfiyyət fonunu nədir. Keyfiyyət fonunu üsulu ilə ərazinin hansısa bir keyfiyyət əlaməti göstərilir. Məsələn, biz, dəyərlilər həmkarlar. Biz e, xəritəyə baxırıq, tutaq ki, fiziki xəritə. Fiziki xəritəyə baxanda ovalıqları, yüksəklikləri, yaylaları rənginə görə fərqləndiririk. Deməli biz onun keyfiyyət əlamətinə görə fərqləndiririk. Dənizə baxırıq. Okeanlarda dəniz rəng çalarlarına görə dayaz və ya dərin olmalarını bilirik, düzdür? İzohəttlər su nədir? Məsə izohəttlər sunda İsə onlar belə idi, yadda saxlayaq. Eyni temperatura məqon nöqtə birləşən izo xətləri, izotermlər. Eyni təzyiqə məqon nöqtə birləşən izo xətləri, izobarlar. Eyni dərinliyə məqon nöqtə birləşən izo xətləri, izobatlar. Eyni yağıntı miqdarına məqon nöqtə birləşən xətlərə izogietlər və s. İzoxətlər sulun bildiyik. İndi keçək görək nöqtələr üsulu nədir? Nöqtələr üsulunda coğrafi obyektin ərazi üzrə yayılması verilir və onların kəmiyyət göstəriciləri verilir. Aydın oldu? Nöqtələr üsulunda coğrafi, coğrafi obyektlərin razı üzrə yailması onların kəmiyyət göstəriciləri verilir. Məsələn, tutaq ki, bunu bölürük belə. Bura məsələn 10 dənə nöqtə qoyuruq. Bura 8 dənə, bura 20 dənə, burda 30 dənə. Heyvanların sayı müəyyən edirik. Bir nöqtədə tutaq ki, 100 heyvandır. 100 iri buynuzlu da. Deməli, burda neçə heyvan yaşayır? 1000 heyvan yaşayır. Burda 800 heyvan yaşayır burda. 2000 heyvan yaşayır. Gördüz burada 3000 heyvan yaşayır. Gördüz nöqtələr usulu ilə coğrafi obyektlərin ərazi üzrə yayılması və onların kəmiyyət göstərdirləri müəyyən edilir. Hər bir nöqtə və onun ölçüsü müəyyən kəmiyyət bildirir. Məsələn mən nöqtəyə 100 heyvan iri buyunuzlu yazdım. Nöqtələr usulu budur. Sonra gəldik hərəkət xətləri usul. Yer səthindəki obyektlərin hərəkət istiqamətini göstərir. Tutaq ki, bu Amerikadır, bu da Avropa, düzdür. Kristofər Kolumb bura gəldi, qayıtdısa, deməli bu hərəkət xətləri usulundan istifadə elədi. Vaxtda ki Okanjerianların göstərmək üçün hansı üsuldən istifadə olunur? Hərəkət xətləri üsulu ilə. Bakı-Tiflis-Seyyah neft kəmərlərini, Bakı-Ərzurum qaz kəmərlərini göstərmək üçün biz hansı üsuldən istifadə edirik? Hərəkət xətləri üsulundan istifadə edirik. Areal üsulu nədir? Hər hansı hadisənin prosesinin yayıldığı ərazini göstərir. Məsələn, bu ərazidə fılan bitki, heyvan və ya xuddakı e, hansısa bir faydalı qazıntı. Mərmərin hansı növ var idi? Ağ mərmər qara mərmər. Bir də səhrəyi mərmər. Ağ mərmər var idi, qara mərmər var idi, səhrəyi mərmər var idi. Bunları biz Azərbaycan Respublikasının fiziki coğrafi ə, xüsusiyyətlərində demişdik, düzdür? Ağ mərmər, qara mərmər, səhrəyi mərmər. Səhrəyi mərməri biz hara demişdik? Yadınızdadır? Hə? Səhrəyi mərməri biz Qubadya demişdik, düzdür? Yazırıq bura nə? Qubadya cəhraya quba. Yəni buğun yayıldığı ərazı. Qara mərməri Naxtovanda şərrurə demişdik. Ağ mərməridə səf eləmirəmsə cədəb eldi idi. Yəni buğun yayıldığı ərazilər dedi. Məsələn, e, dəmir ağac deyirəmsə yayıldığı ərazi kimi nəyi göstərməliyəm? Hirçan meşələrini. Düzdür? Və yaxud da ki e, faraş tərəvəsciliyi deyirəmsə, yəni tez keçən tərəvəsciliyi deyirəmsə Lənkəran, Ağstara bölgəsi. Yəni gördüz hər hansı bir e, deməli hadisə və prosesin yayıldığı ərazini göstərdik. Ümiyyətlə ariyası müəyyən etmək üçün də yadda saxlayınsa əvvəlcə konturlar seçilir. Birinci kontur seçilir. Sonra elementlərin yayıldığı sahələr rəngləndirilir. Tutaq ki, burada falan şey, burada falan bitdi ki, burada falan bitdi ki, burada falan bitdi ki. Burada, fulancı. burada e, deməli müxtəlif işarələrdən, şərti işarələrdən istifadə oluna bilər. Sonra gəldiyik, işarələri bilirik ki, bu faydalı qazıntılar falan göstərəndə də istifadə edə bilərik və yaxud da ki, başqa şeylərdə də istifadə eləmək olar və s. ayır kartoqrama baxaq. Əsas bunlardır, işarələr o qədər vacibdir. Kartoqram sulunda bu cümləyə diqqət eləyin. Hər hansı bir göstəricinin ərazi daxilində dəyişməci vizualla əks etdirilir. Yaxşı, kartoqram üsulunda hər hansı bir göstəricinin ərazi daxilində dəyişməsi vizuallaşdırılır. Kartoqram üsulunda nələrdən istifadə olunur? Ştrixlərdən, rənglərdən, nöqtələrdən. Deməli bax, kartoqram üsuluna diqqət eləyin. Hər hansı bir göstəricinin ərazi daxilində dəyişməsi vizual şəkildə göstərilir. Kartoqramda ştrixlərdən, rənglərdən, nöqtələrdən istifadə olunur. Karto diaqram yazıq, karto, diaqram. Cümlələri yaddağınızda saxlayın, çalışın. Kartoqram üsulu hər hansı bir göstəricinin ərazı daxilində vizual dəyişməsi təsvir edilir, bundan öhtə bir şey düşmür. Kartoqramda müxtəlif xətlərdən, rənglərdən, nöqtələrdən istifadə olunur. Karto diaqramdá isə ümumiyyətlə karto diaqram, karta xəritə, diaqram da diaqram, xəritə üstəgəl diaqram, xəritə ilə diaqramın birləşməsidir. Yətdə saxlayın. Karto diaqramda xəritə və diaqramın birləşməsidir və müxtəlif ölkə və regionların iqtisadi və sosial göstəriciləri verilir. Məsələn, mən sizə bunu belə izah edim. Tutaq ki, tutaq ki, bunu belə işarə çəkərək, bir də belə çəkək. Məsələn, bu xidmət sahələridir, tutaq ki. Bu sənayedir, bu da kənd təsərrüfatıdır. Düzdür, bildik ki, ölkədə daha çox xidmət sahələri